Cumhuriyetler Rusiyanın. Bir son. Ukraynalı döyüşçülər işğalçı Rus ordusunun daha üç hərbiçisini KAMAZ markalı maşınla birgə əsir götürüb. Əsirlərdən biri Rus, biri Buryat, biri isə Dağıstandan olan hərbiçilərdir. Dağıstanlı hərbiçi sürücü olduğunu və Ukraynaya bu yaxınlarda göndərildiyini deyib. Əsirlərin Telegram kanallarında yayılan görüntülərini təqdim edirik. Buryat da Rusiyanın. Bisan. Zəşim suda piyir. Əsirlərin. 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 В Украине уже был? Был в Украине до этого? Участный. Не, а раньше? Вот скажи, в чем смысл? Твою страну завоевала Россия, и ты приехал из России сюда воевать. Когда заехал? Там. Казахом, я вас говорю, что они называют, я не знаю. Я говорю, вы сюда приезжаете воевать. Это коммуникация.